Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. İran Qüds Qüvvələrinin komandanı Qasım Süleymanının öldürülməsinin qisasını almaq üçün Amerika Birleşmiş Ştatlarının keçmiş prezidenti Donald Trump və keçmiş dövlət katibi Mike Pompeo'nu öldürməyə çalışır. Bu barədə İran generalı Əmrəli Hacızadə xəbərdarlıq edib. O, Tehran İnqilab Keşikçiləri Korpusunun xarici əməliyyatlarının rəhbəri Süleymanının 2020-ci ilin yanvarında Bağdat Hava Limanında Amerika Birleşmiş Ştatlarının dron hücumu nəticəsində öldürülməsindən sonra Trump'ın hədəf siyasında olduğunu bildirib. Ümid edirik ki, Trump Pompeo ABŞ'ın keçmiş generalı Kenneth McKenzie və Süleymanının öldürülməsinə göstəriş verən hərbi komandirləri öldürə biləcəyik, deyə Hacızadə bildirib.